Türkiye'nin İstanbul şəhərində yağan leysan yağışlar ciddi fəsadlar törədib. Türkiye mediasına istinadən xəbər verir ki, təbii fəlakət nəticəsində küçələri su basıb. Güclü yağışlar nəticəsində Başakşehir rayonunun bəzi yerlərində suyun səviyyəsi rekord həddə qalxıb. Evlərin birinci mərtəbələrini su basıb, nəqliyyat vasitələrini sel aparıb. Yerli hakimiyyət sakinləri evdə qalmağa çağırıb. Səhiyyə naziri Fahrəddin Qoca deyib ki, güclü yağış nəticəsində 2 nəfər həyatını itirib, 5 nəfər də xəsarət alıb. Hadisə ilə bağlı 52 təcili tibbi yardım avtomobili fəaliyyət göstərir deyə o əlavə edib.